Bakı Şəhəri Təhsil İdarəsi və Asan Radio təqdim edir. Mənim Məktəbim layihəsi. Milli qəhrəman Alı Mustafayevin adını daşıyan məktəbdən danışacağıq bu dəfə. Bakıdakı 202 nömrəli tam orta məktəbdən. Binası 1937-ci ilə aid olsa da, məktəb kimi 1947-ci ildən fəaliyyət göstərir. 2012-ci ildə əsaslı təmir olunub, müasir avadanlıqları ilə şagirdlərin ixtiyarına verilib. İlin ən yaxşı müəllimi, qabaqcıl təhsil işçisi, tərəqqi medalı ilə təltif olunmuş müəllimlər fəaliyyət göstərir məktəbdə. Ali məktəbə qəbul imtihanlarında yüksək nəticələr əldə etmiş məzunların sayı isə ilbəil artır. Məktəb 600-dən yuxarı nəticə ilə ölkənin nüfuzlu ali təhsil ocaqlarının tələbəsi adını qazanan məzunları ilə fəxr edir. Qızıl, gümüş nişanlı şagirdlər, olimpiada qalibləri, beynəlxalq idman yarışlarının çempionlarını yetişdirir 202 nömrəli məktəb. Yəqin bu məktəbi çoxları tanıdı. Mənim məktəbimdir, dedi. Sizi məktəbi də təqdim edəcəyik. Asanı dinleyin, asan öyrənin. Bakı Şəhəri Təhsil İdarəsi və Asan Radio təqdim etdi. Mənim Məktəbim layihəsi.